Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həm söhbət verilişidir. Verilişimizin bugünkü qonağı Miniatür Kitab Muzeyinin yaradıcısı və təsisçisi Şöhrət Ordenli Zərifə xanım Salahovadır. Xoş gəlmişsiniz Zərifə xanım. Biz çox şadıq ki, dəvətimizi qəbul elədiniz, studiyamıza qədər gəldiniz. Minnətdarıq bir daha. Mən də sizə minnətdaram ki, məni dəvət eləmişsiniz öz proqramınızı. Zərifə xanım, qeyd etdiyim kimi Miniatür Kitab Muzeyinin yaradıcısı və təsisçisisiniz. Maraqlıdır, ömrünüzün neçə ilini bu sahəyə həsr eləmişsiniz? Noyabr ayında mənim kolleksiyamın 35 ili tamam olacaq. 35 ilə yığmışam 8500-dən çox miniatür kitablar, 76 ölkədə onlar çap olunublar. Amma muzeyin deməli 23 aprel, muzeyin 15 illiyini mən qeyd eləyəcəyəm. Və indi həmişə sual verirlər də, hardan ağlınıza gəlib ki, bu kitabları yığmaq. Deməli, mən 19 il partiya işindəydim. 62-ci ildən 81-ci iləyəcən. Axır 11 il 70-ci ildən iyun ayına və aprelin 1-inə qədər 81-ci ildə mən mərkəzi komitədə deməli partiya təşkilat şöbənin sektorunun müdiri olmuşam. Rus dilində deyəm, zav sektorun partiyinin informasiya, adil org partrabotu ÇK. Və yanvar ayında, 81-ci ildə şöbəyə təzə müdür təyin olunmuşdu. O mənə tapşırıq verir ki, mən bütün şöbələrdən yığam, deməli, onların nomenklaturaya düşən yerlər boşdur. Siyahını tutandan sonra görürəm orada yazılıb. Azərbaycan Könüllü Kitabsevərlər Cəmiyyət Azərbaycan Respublikanın. Deməli, bu ictimai təşkilat idi. Hələ Sovet vaxtından, hindi deyirlərə, MPO, NGO, o vaxtdan hələ bu ictimai təşkilat idi. Orada da yazılmışdı ki, maaş 320 rubldur. Amma mən bölmə müdürü kimi alırdım 250 manat və ildə bir dəfə mükafat verirdilər və leş pasobi olurdu ümumi 300 manat. Mən getdim şöbə müdürəyə dedim ki, pəs mən istəyirəm bu işə gedəm. Da getdi Qeydar Əliyiç çatdıranda, Qeydar Əliyiç deyib ki, doğrudan da özü istəyir. Deyir, hə, deyir, get qoy onun qabağında bütün vakansiyaları, hansı vəzifəni seçsə, gedə bilər. Yenə də gəldi mənə bunu təklif eləyəndə, dedim, yox, mən istəyirəm bu kitabsevərlər cəmiyyəti. Üç gündən sonra mənə üçüncü katib çağırdı, İsa Əliyiç Mamedov. O, uzun müddət Lənkəranın birinci katibi idi, sonra ÇK-nın, deməli, üçüncü katibi. Dedi ki, Qeydar Əliyiç tapşırıb ki, sizi ilə soruşam, doğrudan da özünüz istəyirsiniz. Dedi, mən özüm istəyirəm, pes belə-belə. Yaxşı. Deməli, martın, bu söhbət gedir fevral ayında. Martın 21-də, deməli, büronun qərarı çıxır. Şöbə müdürü yığır bütün, deməli, siz bilirsiniz də, partiya təşkilat şöbə ən böyük şöbə idi ÇK-da. Hamısını yığıb, yaxşı sözlər, o şimdi deyib, mənlə sağollaşır, mən də öz fikirlərimi söylədim, o yan bu yan. Keçdim Kitabsevərlər Cəmiyyəti. Kitabsevərlər Cəmiyyətinin sədri Zakir Nərimanoğlu Bagirovdur. O, Mədəniyyət Nazirliyində nazir idi. Amma Kitabsevərlər Cəmiyyətdə o fəxri sədirdi. Amma bütün məsələləri həlləyən qol mənimki idi.
Təsəvvür ediniz, rus dilində deyirlər, poçetnyi председател общества книголюбов. И bizim cəmiyyət tabu idi ancaq Moskvaya, Ümumi İttifaq Kitabsevərlər Cəmiyyəti. И hər, deməli, üç aydan bir bizi ora dəvət eləyirdilər. И, deməli, məsələləri həll eləyirdik, iclaslarda iştirak edirdik, konferanslarda kitabla bağlı ancaq. Və 82-ci ildə deməli, qərar çıxardılar ki, bütün o vaxtlar, bütün respublikalarda kitabsevərlər cəmiyyətdə nəşriyyətlər var idi. Ancaq Azərbaycanda yox idi. Onlar qərar çıxardılar, sonra biz qərar çıxardırıq, Nazirlər Kabinetinin sərəncamı ilə biz nəşriyyət yaradırıq. Onda da 82-ci ildən bu nəşriyyət bu günə qədər işləyir, amma indi biraz adını dəyişdirmişik, ona görə ki, özəlləşdirmişik. Deməli, 82-ci il noyabr ayı gəlmişəm ora iclasa, mənə göstərirlər kiçik formatda Krılovun, bütün onun rus dilində deyən basni Krılovu, Polnoye Sabrani Basin Krılovdur. Bütün onun əsərləri bu kitabda rəngli şəkillərlə 23 rubl. O miniatür kitab dögürdü. O kiçik formatda idi. No, 23 indi sizin yadınızda yoxdur. 23 o vaxt çox baha idi. Çörəyin kilosu 20 köpük idi, ətin kilosu 2 manata. No, mən verdim o pulu kasaya, düşüb skladdan o kitabı götürəndə gözümə düşdü bu miniatür kitablar. O gündən mən xəstələndim. Başladım. Deməli, Sovet vaxtında miniatür kitablar bıraxırdılar. 500 də ekzemplar. 500-i tükanları hara versinlər? Heç elə. Ən çox əgə bıraxsaydılar 3000. SSR üçün bu heç nədir. Onun üçün tükanlarda bu kitablar yox idi. Kitabsevərlər cəmiyyət, Ümumi İttifaq, onlara göndərirdilər. O gündən mən başladım yığmağa. Sizə dedim də 8500-dən çox kitablarım var. No. Deməli, dünyada kolleksionerlər çoxdur. Amerikada daşı beynəlxalq asosiasiyası var. No, nə üçün mən bu, deməli, 35 ilə belə çox kitab yığmışam? Ona görə ki, bu kitabsevərlər cəmiyyətinin xətti ilə mən yaratdım Bakıda maraqlı şəxsiyyətlərin klubu. Klub interesnih vstreç. Deməli, mən Moskvadan, Almatadan, Taşkentdən, Leningraddan dəvət eləyirdim tanınmış yazıçıları, şairləri, tanınmış artistləri, xalq ərsi. Təsəvvür ediniz ki, siz bilirsiniz də, Rusiyanın Igor Leonidoviç Kirilov, onların birinci tanınmış diktoru, indi də onların akademiyanı. O da mənim qonağım olub burada. Deməli, bunlar hamısı gəlirdilər kitabsevərlər cəmiyyətinin sayına. Bütün yol pulu, komandirovuşunu, hamısını da biz hamısını biz ödəyirdik. Gedəndə də ələm qanarar alırdılar və hədiyələrdən gedirdilər. Onlar mənim üçün nə eləyə bilərdilər? Bilirdilər ki, mən miniatür kitablar yığıram. Например, СССР-дә танымыш актер Зиновий Герд 45 дана китап багышлап, эвендә нә бар иде. Рима Казакова танымыш шаире 40 дана. Я дә ки танымыш рәссам, график Арест Верейский. О, деməli, Толстойын Анна «Война и мир» романына бейналхалк конкурста кызыл медал алмышты. O mənə 18 dənə kitab. Deməli, özü də mən Moskvaya gələndə bunlar çağırırlar məni qonaq.
Göstərirlər ki, düzüblər orada 18 dənə kitab və deyirlər, biz Zərifə, bunları hamısını birdən sizə verməyəcək, siz götürərsiniz, sonra da bizə gəlməzsiniz. İnanırsınız, 5-5 mənə bağışlayırdılar onlar. Onun üçün mən belə bu baxmayaraq da 35 ilə 8500-dən çox kitab yığmışam və 88-ci ildən mən başlamışam miniatür kitablar çap eləmək. Birinci kitab Cənab Anar müəllim bir gün gəlir mənim iş yerimə, deyir ki, Zərifə xanım, bəlkə Rasul Rzanın bir dənə şeirini soruş. SSR-ın 15 respublikaların dilində bunu çap eləyəsiniz. Dedim, baş üstə. Mən çap elədim bu miniatür kitab. Deməli, indi baxız, 88-ci ildən 2002-ci ilicən muzey açılan necən 56 dənə kitab bıraxmışdım. Amma bu 15 ilə, deməli, 2002-ci ildən, bax, bu günə qədər mən bıraxmışam 152 dənə kitab. Cəmisi indi çıxır ki, yox, 162 dənə kitab. 210 dənə kitab, deməli, 88-ci ildən bıraxmışam. Amma bu muzey açılandan ən axırıncı kitab, bax, dünən çıxıb bu kitab, Cavadzadənin, bildinizdə, akademik Cavadzadənin, deməli, indi 90 illiyini qeyd eləyəcəklər, o ailənin xahişi ilə mən bıraxdım. Və indi burada mən kitabların 1%-ini götürmüşəm. Mən, deməli, 92-ci ildən Milli Olimpiya Komitənin icrakomun üzvüyəm. Və 2000-ci ildən başlamış, bax, bu günə qədər də, bu Meksikadakı Keçdiriyo de Janeiro-da, mən bıraxmışam 18 dənə miniatür kitablar və onları çatdırmışam Beynəlxalq Olimpiya Komitəsinin muzeyinə. Orada indi onlar nümayiş etdirilir. Onu mən deməli 23 oktyabr 15-ci ildə mən onlara orada təhvil verdim. Mənə orada sertifikat verdilər Beynəlxalq Olimpiya Komitəsinin prezidentin xətti ilə, Thomas Bach-un xətti ilə sertifikat ki, mənə minnətdarlığını bildirirlər, o üçün belə. Və indi muzey açıldı. Mən indi burada nümayiş etdirilir bizim ümumilli liderimiz Heydər Əliyevun birinci andı, vətənə, dövlətə, xalqa sədaqət andı. Deməli, 3 oktyabr 93-cü ildə Heydər Əliyev birinci dəfə seçildi prezident. Və oktyabrın 10-unda 93-cü ildə onun andişmə mərasimində Respublika sarayında mən orada iştirak etmişdim. Qeydar Əliyev 1 saat 10 dəqiqə, bu belə düzdə siz bilirsiniz həmişə, kağıtsız saatsız öz proqram nitqini söylədi. Mən bunu qulaq asandan sonra özüm-özümə dedim ki, mən gerek bunu miniatür kitabda bıraxam. Haradan mənim ağlıma gəldi? Deməli, mənim kolleksiyamda John Kennedy'nin andı onu öldürəndən sonra Qalandiyada bıraxmışdılar. Mən özüm sponsor tapdım və o vaxtda siz bilirsiniz də, kağız, hər şey çətindir vəziyyət. Mən Moskvada 5-ci Pyatr Obrazovu tipografi Moskvada çap elədim. Götürdüm kitabları, özü də tirajı 500 dənə idi. Və 3 iyun 95-ci ildə
Milli kitabxanada, Axundov Milli kitabxanada deməli xarici ədəbiyyat zalında, deməli neft şirkətlər o zalı əməlli başlı təmir eləmişdilər. Bütün avadanlıq hamısı deməli dünya səviyyəsində, standartında eləmişdilər. Mən orada 2000 kitab düzürəm kolleksiyamdan və ancaq uzun stoldur da, siz bilirsiniz. Orada və divarda da stendlər var idi, oradadır. Çıxışında mən dedim, Qeydar Əliyeviç özü iştirak edirdi orada. Dedim ki, Qeydar Əliyeviç, əgər mənə yer versələr ya da bina, mən miniatür kitab muzeyi yaradaram və kitabları şəhərə bağışlayaram. Qeydar Əliyeviç öz çıxışında belə çox, çıxışı onun çox dərin məzmunu var idi. Deməli, ancaq kitabla yox, yazıçıların deməli, onların yaradıcılığı ilə bağlı, vəbşi kitab hər insanın həyatında nə rol oynayır və çox ətraflı danışdı. Mənim çıxışıma iki dəfə qayıtdı, no, başqa məsələlərdə. Bu muzey ilə bağlı ona toxunmadı. Kitablara baxanda stolda deyir ki, Zərifə, bu kitablar hamısı səninkidir. Deyirəm, Qeydar Əliyeviç, burada 2000 kitab mən düzmüşəm, amma cəmi məndə 4000-dir. O vaxt 4000-dir. Ona çox xoşuna gəldi Əlişər Navayının Fərxat və Şirin kitab. Soruşdu Zərifə, harada nəşr olunub, hansı dildə, onun tirajı, hamısını dedim, sizin xoşunuza gəldi, dedim, bağışlayıram sizə. Qeydar Əliyeviç heç vaxt heç kimdən heç nə götürmürdü, götürdü bu kitabı. İkinci kitab Rerix, onun reproduksiyaları, siz bilirsiniz də, tanınmış rəssam Hindistanda yaşayırdı. Onu da bağışladım. Sonra üçüncü kitabı fikir verdi. Puşkinin Yevgeni Onegin poeması 1837-ci il. Puşkin ələm sağ idi. Faksimil də nəşriyyat. Deyir ki, bu sənə hardan? Mən də deyirəm, rus dilində deyirəm ki, Qeydar Əliyeviç istoriya umalçıvıd. Deyirəm, xoşunuza gəldi, deyirəm, mən bağışlayıram. Deyirəm, bəsdir də, İki dənə bağışladım, dedim, qədər qoy, üç dənə olsun, götürdü. Sonra mən onu yaxınlaşdırıram stendin yanına, orada kitablar düzmüşəm. Göstərirəm ona 10 cilddə Honeker'ın kitabları, miniatür. Deyirəm ona ki, Qeydar Əliyeviç, Qeydar yoxdur ölkə, kitablar qalıb. Qeydar Əliyeviç baxdı mənə və dedi, kitablar qalır. Bu tədbirdən sonra mən 5 aydan sonra yazıram Rafael Allahverdiyevə məktub, ondan sonra 4 ay keçir, mənə zəng vururlar memarlıq departamentdən, memar, Akif Abdullayev indi baş memardır. Onda deməli, memar işləyirdi. Deyir ki, Zərfə xanım, mənə tapşırıblar, sizi ilə içəri şəhəri gezik, hansı yeri seçsiniz, o yeri sizə verəcəklər. Təsəvvür ediniz ki, biz getdik müdürün yanına, dedi ki, boş yeri yoxdur. Boşun başladık gezməyə, axırda bu yer, harada ki, indi yerləşir muzey, Qeydar Əliyeviçin tapşırığı ilə bu yeri mənə verdilər. Özümüz tikmişik, özümüz yaradmışıq və giriş muzeyə pulsuzdur. Zərfə xan, bildiyimiz qədər ilə miniatür kitab muzeyinin kolleksiyasında artıq 8000-dən çox kitab var və 1988-ci ildən etibarən də kitab çəp etdirməyə başlamışsınız. Ümumilikdə bu kitablarla oxuculara nəyi çatdırmaq istəyirsiniz? Abalam, əgər
73 ölkənin kitabları, unikal kitablar orada. Siz görmüşsünüz kitab 0,75 mm-la 0,75. 1 mm-dən 25 görmüşsünüz beləncə kitab. 2 mm 2 mm ki 32 dənə səhifə olsun orada. Görmüşsünüz? Ya da ki orada 1672-ci il bizim sayımızla Quran nümayiş etdirilir. O Quranı bir dənə yaşlı qadın boynunda gezdirirdi. Dəridən kisə var idi də onun içində. Təsəvvür ediniz ki, baxız o Quran 300 ildən çoxdur ki, o dəridən kisə deşilib. Orada muzeydə nümayiş etdirilir. Orada belənçik kitablar var ki, dünya klassiklərin kitabları New York'da 1903-cü ildə çap olunub. Ya da ki, Shakespeare'in 40 cilddə kitablar, elə bundan biraz balaca formatda 40 cilddə 19-cu əsrdə Londonda çap olunub. Ya da ki, Shakespeare'in genə də bütün onun əsərləri 40 cilddə New York'da 1841-ci ildə çap olunub, onlar orada nümayiş etdirilir. Vəbşi, kim gəlib baxır, orada siz bilmirsiniz nə sözlər yazırlar, nələr deyirlər. Açız, bir dənə sayt var, o, mən onu özüm deyə bilmərəm, amma xariclər açıblar o saytı. Oxuyuz, baxız, nələr yazırlar orada. 15 ilə, deməli, vot, martın 1-i necəndə biz saymışıq. Deməli, böyüklər 71 min gəliblər muzeyə. Mən bu tələbələr, məktəblilər, az yaşlı olsa, onlar ayrı saydı. 71. Amma xariclər 91 mindən çox gəliblər. Təsəvvür ediniz ki, deməli, bir gün indi təhsil naziri Mikayıl Cabbarov İçəri şəhərin müdürü idi. Bir gün mənə zəng vurur, deyir ki, Zərifə xanım, biz UNESCO-dan ekspert gəlib. O istəyir muzeyinizə gəlsin, baxsın, bəlkə sizə nə məsləhət görər. Dedim, pajalısı, gəldilər. Özləri baxdılar hamısını, dəqiq, heç məndən heç nə soruşmurdular. Sonra yaxınlaşdılar mənə, ekspert məndən soruşur, deyir ki, biz siz nə üçün bilet satmırsınız? Deyirəm, bilet satmaq üçün gerek zakaz əliyəm, bu xərcdir. Sonra gerek bir dənə işçi oturam ki, o biletləri satsın, mən maaş verməliyəm. Sonra da mən gerek yoxlayam, bu biletləri cürürlər, ya da ki, ikinci dəfə satırlar. Sonra da mən Ədliyyə Nazirliyə gerek hesabat verəm, bu mənə lazımdır. Ekspert güldü, deyir ki, biz siz siyahı aparırsınız da gələn gedən. Açdıq jurnalını göstərəndə yazılıb ay, yazılıb deməli tarix, böyüklər, tələbələr, məktəblilər, az yaşlı uşaqlar və xariclər. Biz bir iki necə gələn qeyd edirik. Baxdı hamısını ay-bay, hər həftə biz onları yekunlaşdırırıq, sonra ay, başa düşdüz də, 3 ay, sonra il. Hamısına baxandan sonra, dedi mənə, UNESCO gerek sizdən örgənsin. Vot. Mən siz burada görürsünüz, Qeydar Əli üçün 75 illiqi ilə bağlı, mən bıraxmışdım əsrin müqaviləsi. O, deməli, kitab Münkində çap olunmuşdu. Medal Moskovski Monetni Dvor, Moskvada. Və 7 may 98-ci ildə
Qeydər Əliyev məni qəbul eləyir. Dilara xanım Seyidzadə də iştirak etmişdi. Qarşıladı məni, sonra dedi ki, otur, ətraflı bir danış mənə hamısını. O uzun stolda bütün kağızları çəkdi, oturdu stolun başında. Mən burada, Dilara xanım yanımda. Deyir ki, Zərifə, hardan ağlıva gəldi ki, sən bunu bıraxasan, əsrin müqaviləsi. Belə-belə formatda kitabdır. Dedim ki, Qeydər Əliyev, bu 5 ilə siz çox vacib, Respublika üçün vacib məsələləri, istəyir daxili, istəyir xarici məsələlərlə bağlı siz həll etmişsiniz. Amma Respublikanın tarixına ən vacib qalır bu əsrin müqaviləsi. Soruşdu ki, kitaba nə salmışam? Dedim, bütün sizin nitqləriniz 20 sentyabr 94-cü ildən başlamış, 97-ci iləyəcən, dekabr iləyəcən, hamısı buradadır. Sonra gedir sizin biografiyanız, gedir 75 il. Axırda da neft şirkətlər ki, hansı ki bu kontraktları imzalayıblar. Da, soruşdu ki, kitab harada dedi, Münxində çap olunub və tirajı 500 ekzemplardır. İndi kitabı çəkdi, sonra da deyir ki, Zərifə, indi danış mənə bu medaldan. Dedim ki, Qeydər Əliyev, Bakıda ələmişdilər gipsdən bu sizin portretiniz, amma orada standartla keçmədi. Mənə təklif eləyirlər bir dənə rus tanınmış Moskvada, Avropada medalyer Kapıtkin İvan İvanç. Deyir, zəng vuruz ona, əgər o razılıq versə, eləyər sizin üçün. Mən zəng vurdum, özümü təqdim elədim. Deyir mənə ki, üzr istəyirəm. Siz Tahir Salahovla qohumluğumuz yoxdur. Deyirəm, o mənim qardaşım. O məni Rəssamlar İttifaqına qəbul eləyib. Pis mən necə sizə atqaz eləyə bilərəm? 3 tane şəkil veririz, foto. Mən Tahir verdi mənə 4 tane Qeydər Əliyev üçün şəkillərindən. 3 günə elədi. Qeydər Əliyev baxdı, belə eləyir. Zərifə, birinci dəfədir, görürəm ki, özüm-özümə oxşayır. Vidal onun xoşuna gəldi, arxada da 75 gedir. Və vot indi təsəvvür ediniz ki, biz deyəndə hər səfər ki, Qeydər Əliyev uzağa baxan şəxsiyyət idi, bax, onda 95-ci ildə o qeyd elədi ki, bu kitablar, bu muzey ancaq Azərbaycan üçün yox, Azərbaycan mədəniyyəti, o dünya mədəniyyəti üçün. Guinness rekordlar kitabına ki düşmüşük, bunu təsdiq eləyir. Baxız, necə yazılıb burada? 2913 unikal miniatür kitablar Zərifə, Salahova Zərifə Teymur qızı Azərbaycan, Bakı. Mən sözün düzü yazanda yazıram Salahova Zərifə Teymurovna da. Bunlar, görürsünüz Teymur qızı. Deməli, muzey, dünyada Belənçik muzeyi yoxdur. Hindi, mən sizə dedim, orada muzeyi açılanda orada 3200 kitab nümayiş etdirirdi 25 vitrinalarda. Amma hindi 39 vitrinalarda nümayiş etdirilir 5462 dənə kitab. Və
Naxçıvanda 2 il bundan qabaq Naxçıvanda muzeyin filialını açmışam. 1125 dənə kitab nümayiş etdirilir və Gəncədə 15 vitrinalarda 1052 dənə kitab nümayiş etdirilir və indi Allah qoysa mən planlaşdırıram Şəkidə orada böyük bir kompleks var. Вот orada da 500-dən biraz artıq kitab nümayiş edir. O lap belə də onlar 5 dənə vitrina gərək eləsinlər. Zakazı qutaran kimi mən gedib mənə belə gəlir ki 1-2 ay, 3 ay düzələr. Bugün Azərbaycan hər sahədə uğurlara imza atır. Yəqin ki, muzeyinizdəki ab-hava da bu uğurlardan aldığınız stimula əsaslanır. Maraqlıdır, Zərifə xanım bugünkü Azərbaycanı necə görür? Nu, bilirsiniz, mən deməli, muzeyə o qarda qonaqlar gəlir. Təsəvvür ediniz ki, Avstraliyadan da gəlirlər. Daim mən demirəm, o Cənubi Amerika, ya da ki, Avropa ölkələrindən, Yaponiyadan, Kitaydan hamısı təəccüblənirlər ki, bu nə gözəl şəhərdir, ancaq Bakını yox. Gəncədə də olublar, Şəkidə də olublar, vəbşi geziblər. Çoxlu turistlər gəlir Gürcüstandan, amma sovet vaxtında onlar vəbşi, necə deyərlər, heç ağlarına da gəlməzdi ki, gəlsinlər Bakıya. Bilirsiniz, əsas odur ki, neft fondu 100% qaldı dövlətin əlində. Ona görə Azərbaycanın gələcəyi bundan da yaxşı olacaq. Həyat və yaradıcılığınızı yaxından izləyəndə dövlətimiz tərəfindən əməyinizə yüksək qiymətin verildiyini şahid oluruq. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanda kitab mədəniyyətinin inkişafındakı xidmətlərinizə görə şöhrət ordeni ilə də təltif olunubsunuz. Bir qədər xahiş edirəm bu haqda. No, bu, bilirsiniz, bu bilirsiniz, biraz uzun məsələdir. 70 ilimlə bağlı Moskvadan o bildiz də sonra adlanırdı Beynəlxalq Kitabsevərlər Cəmiyyəti. Mən hindi də onların üzvüyəm. Onlar yazmışdılar məktub Qeydar Əli üçün adına. İş onda dövürdü, məndən nə yazırdılar. Qeydar Əli üçünlə bağlı onun şəxsiyyət kimi, işi ilə bağlı elə sözlər yazmışdılar. No, o məktubu ona çatdırmamışdılar. Sonra Kitabsevərlər Cəmiyyətinin 35 illiyi olanda, yox, üzr istəyirəm, 30 illiyi olanda gəndə yazdılar, gəndə xəbərə tər çıxmadı və mənim 80 illiyi ilə ya da 75 illiyi ilə indi yadımdan çıxıb bağlı heç kim müraciət eləməyib. Bu, şəxsən prezidentin sərəncamıdır. Amma uşa kim zat, kim müraciət eləyib, mən bilmirəm. Bu, mənə zəng vurdular, dedilər ki, özü də necə mən xəbər tutdum. 80 illiyimlə bağlı. Ya da 80. İndi yadımda deyil. Zəng vurur mənə bir dənə qadın fevralın 1-i. Təbrik eləyir. Mən də deyirəm, no, sabah gələcəksiniz də muzeyə. Mən muzeydə qeyd eləyirdim. 80 illiyimlə bağlı. Deyir, hə, mən gələcəkəm. Amma mən Əlşadam. Mən də təəccübləndir, deyir, nə olub bu belə? Sonra deyir ki, sizin xəbəriniz yoxdur. Deyirəm, nə olub? Deyir ki, cənab prezident sizə şöhrət ordeni deyir. Sən deməkən, bunun kimsə birinci kanalda işləyir, informasiya gəlir bir saat qabaqda, axşam verilir.
Вот мен белә bilmişəm ki, mənə şöhrət ordeni verib. Zərfi xan 1958-62-ci illərdə eyni zamanda qəzetlərlə Mingəçevir Fəhləsi qəzeti, bir də Komunist, Sumqayıt Komunisti qəzetləri ilə də əməkdaşlıq eləmişsiniz. Bu əməkdaşlıqlar necə başlayıb? Qəzətdə mən sizə deyəm də necə. 56-cı ildə institut qutarandan sonra məni göndərirlər 3 il gerik sən rayonda işləyərdin. Əvvəl göndərdilər məni Dağlıq Qarabağa, o vaxtlar Stepanakert idi. No, deməli, bir dana Stepanakertdə bir dana Azərbaycan dili məktəbi var idi. Orada da rus dili müəllimə lazım deyildi. Uşa dərs başlayıb sentyabrın birində və məni 8 gündən sonra çağırırlar, bir dənə də birinci sinif açırlar. 3 dənə sinif var idi, birini də açırlar, məni ora göndərirlər. Mən gəlib sinifdə uşaqlarla salamlaşanda ancaq bir dənə qız, rus, mənə salam deyir. Здравствуйте. Qalanı heç bir dənə söz rus dilində bilmirdilər. Mən müdürün yanına yaxınlaşdım, dedim ki, pes, bunlar heç nə. Amma siz geri görgədəsiniz. May ayında onlar yazırdılar, diktant rus dilində yazırdılar. Deməli, tezə dərs ili başlayanda məni köçürdürlər, uşaq rus dili mən 5-ci siniflərdə deyirəm. 5-ci sinifdə uşaq müəllimə işləyirəm. Və no, orada mən tez-tez xəstələnirdim, qlandalarım var idi. Məni köçürdürlər Mingəçevirə. Əvvəl Xırdalanda 10 illik məktəbdə işləyirəm, dərs deyirəm və Mingəçevirin özündə axşam məktəblər, məktəbdə. Bir neçə vaxt keçir, axır 10-cu sinif rus dilini birinci imtahan verirlər. Amma sən gerek axırıcan gözləyəsən ki, atestata qol çəkəsən. Onun üçün mən hələ Mingəçevirdəyəm. Bakıya gedməmişəm. Gedirəm şəhərin mərkəzində bir binanın yanında. Sən demişkin, orada qarkom yerləşir, şəhər partiya komitəsi. Birinci mərtəbədə qazet, Mingəçevir fəxləsi rus dilində, Azərbaycan dilində. Mən onu bilmirdim. Pəncərədən bir dənə kişi rus belə başını uzadıb, deyir ki, onlar sizi çağırıq bura. Deyirəm, hara bura? Deyir, Mingəçevir qəzetinə. Deyirəm ki, pəs məni nə üçün? Deyir ki, siz gəliniz. Və üçün keçdim ora. Biz istəyirik ki, siz yazasınız bizə məqalə, basketbol Mingəçevirdə nə vəziyyətdədir? O şim getdim, örgəndim, oyan buyan, yazdım, onlar çap elədilər. Gənə də mənə tapşırıq verdilər. Deməli, iyunun 25-ni can, 3 dənə mən məqalə ayrı-ayrı temalara yazdım, verdim. Çıxdım, getdim otuzqaya. Qaydandan sonra mənə verirlər, deməli, prikaz, ki, məni Qoranoya inspektor götürürlər, rus dili inspektoru, rus dili və ədəbiyyat. Bu vaxt məni redaksiyaya çağırırlar. Deyirlər ki, biz istəyirik sizi qəzetə götürük. Deyirəm ki, biz məndən çıxar, biz onları siz yazmamışsınız, dedim, mən yazmışam. Deyirəm ki, biz bu deyə mənim prikazım var Qoranoya. Onu deyir, biz həll eləyərik. Gəlib, düşmüşəm qəzetə, deməli, o vaxtdan mən işləyirdim. 58-dədən də 62-yəcə. Sonra bir gün mənə zəng vurub deyirlər ki, Sumqayıt qəzetində bir dənə yer boşalır. Mən, deməli, gəlirəm Sumqayıta. Birinci dəfə mən gəlmişəm, mən o şəhərdə olmamışdım o vaxt. Mənə tapşırıq, istəyirlər məni yoxlasınlar, yaza bilirəm yoxsa yox.
Deməli bu deməli bir ikinci dəfə SSR-ın Ali Sovetinə seçkilər gedir. Deyir, siz gedirsiniz bu seçki məntəqələri, sonra öz fikrinizi yazırsınız. Mən məntəqələri gezdim. Gəldim o qarkomla üzbəyüz ximiyaçıların sarayı var orada. Deməli, ən böyük məntəqə orada yerləşmişdi. Mən 6-dan başlamış, gecə az qala 1-icən oturmuşam, söhbət aparmışam gəlib-gedənlərlə və orada plakatlar var idi də. Zəminə Qasanova o boru prokat zavodunda operator işləyirdi. Onu nümayəndə verirlər Ali Sovetə. Da, və şum oxudum, oyandım, və şum gəldim, tanışlarımın yanında, padrugamın yanında qalmalıydım. Onlar yazdılar məni bütün axşam gözləyirlər ki, balam bu çörək yeməyib, heç nə. Və şum 5-də uzandım, 5-də durdum, özüm başımda hamısını yazdım. Səhər gəldim redaksiyaya, redaktor da Cud idi, Şık, Rafael Erimeyç. Mənə əvvəlcən tapşırıq vermişdi ki, siz burada gerek yazasınız, yazı ilə bura gəlməyiz. Mən oturdum, yazdım, təsəvvür ediniz ki, dedilər mənə ki, biz sizi götürürük. 14 mart 62-ci ildə bu qəzetdə çıxır. V tot pamyatnyi den. Məni götürürlər redaksiyaya, işə. Sumqayıta, kommunist Sumqayıta. Və mən deməli işləyirəm. Onda oğlum balaca idi, baxçaya gedirdi. Bir gün məni göndərirlər boru prokat zavoduna, liçeyni çıxa. Mən saat 1 idi. Düz getmişəm zavoda. Elə müdürün qapısını açanda o kiminləsə telefonla danışır. Mənə deyir ki, siz redaksiyadansınız. Deyirəm, hə, gəliz yaxına. Gəldim. Redaktor mənə deyir ki, tez qayıdız redaksiyaya. Qayıdıram redaksiyaya, deyir mənə ki, mənə qarkomdan zəng vurublar, deyiblər ki, onlara bir dənə işçi lazımdır ki, təmiz rus dilini bilsin, no, azərbaycanlı olsun, no, partiyanın üzvü. Mən sizi təklif elədim. Sözün düzü, mən istəməzdim sizi, no, belə az maaşla mən prosto sizə yazığım gəlir, onun üçün sizin adınızı vermişəm. Göndərir məni qarkoma. Qarkomda 1 saat 40 dəqiqə orqadelon müdürü Çırnışov Stepan Makarç mənlə söhbət aparır və axırda deyir ki, soruşdu ailə vəziyyət, uşaq neçə yaşındadır, hamısını soruşdu. Gözləyiz. Bir 40 dəqiqədən sonra çağırırlar məni birinci katibin yanına. Deyirlər ki, sizi təqdim eləyirlər, orqadiyalı instruktor. Siz qəzetdə nə qarda maaş alırsınız? Deyirəm, o poçtda marka satanlar İDO vastrebovani məktublar verə 60 manat. Onda siz burada milyoner olacaqsınız. Akası instruktor maaşı o vaxt 110 manat idi. Mən orada əvvəl orqadiyalda instruktor, sonra propaganda şöbəsində lektor, sonra şöbə müdürü, sonra getdim Moskvaya Ali Partiya Məktəbinə ÇK-nın qərarı ilə il yarım işlədim. Yarım il tez məni qaytardılar, ikinci katib seçdilər və deməli 66-cı ildən dekabr ayına can
dekabrdan 70-ci il iyun. 21 iyun 70-ci ildə məni çağırırlar ÇK-ya. Qeydar Əliyev bürodan əvvəl məni qəbul eləyir. Soruşur ki, Sumqayıtda kadr məsələləri nə haldadır? Mən öz fikrimi ona söylədim. Dedi ki, siz hamısını düz deyirsiniz, amma işim başladı. Sonra mənim qabağımda mən bu sektor partiyini, partiya informasiyanın sektor, təzə sektordur. Nə vəzifə, nə sektorun boynunda nə vəzifələr var. O, gerek ÇK-nın inform bülteni hər 3 aydan bıraxsın və ÇK-ya gedən, ÇK KPSS-a gedən informasiyalar Qeydar Əliyevin imzası ilə oradan çıxır. Mən bu mənim qabağımda qoyan vəzifələri deyəndən sonra mən dedim ona, biz rus dilində danışırdıq, dedim ki, Qeydar Əliyev, bez относительно этой должности, куда бы вы меня ни послали, я буду выполнять линию партии, потому что я убеждена в правильности этой линии. И Qeydar Əliyev baxdı mənə, deyir, вот именно этой убежденности многим не хватает. И вот belə mən düşdüm ÇK-ya. И sonra da siz bilirsiniz ki, düz 10 il, 11 aydan sonra mən, 10 aydan sonra mən keçdim kitabsevərlər cəmiyyətə və ot işləyirəm. Zərifə xanım, qarşıda hansı planlarınız var? Planlarım deməli 23 aprel əməlli başlı muzeyin 15 illiyini qeyd eləyəm. No, nə üçün muzey açılıb 23 aprel? Bütün dünyada UNESCO-nun xətti ilə bugün qeyd olunur kək beynəlxalq kitab və müəlliflərin hüquqlar günü kimi qeyd olunur. Bu bir. 23 aprel ilə nə bağlıdır? 1613-cü ildə 23 apreldə rəhmətə gediblər. Şekspir və Cervantes. Bildiniz də, tanınmış Angliya və İspaniyanın tanınmış yazıcı. Bu mənim planlarımdır. Bu plan da yaxın şəkildə filiala açım. Belə hörmətli tamaşaçılar, bugünlük bizə ayrılan vaxt sona çatdı. Xatırladım ki, verilişimizin bugünkü qonağı Miniatür Kitab Muzeyinin yaradıcısı və təsisçisi Şöhrət Ordenli Zərifə xanım Salahova idi. Sağ olun, salamat qalın.